Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli televizyon görüşler. İstiklal günlük haberlerimizi görüşenlerine kızgın karşılamız. Ben Abdullah Yılgın. Programımızda vatanımız Şarkı Türkistan ve dünyadaki gün tertipte bulunan haberlerine huzurunla olsun. Şıkırcımız, kaynamızı dıktanlar ekranımız bulsun. Mesut Özil'nin Şarkı Türkistan hakkıdaki sözleri Xtayla'nın oğusunu kaynattı. Dünyağı danlıq futbolcu Mesut Özil'nin tünügün yollığan Şarkı Türkistan haqqıda Twitter, Instagram ve Facebook'ta yollığan uçuri xalqaralıq taratqularda küçülük inkas kuzguğandın başqa Xtayla'nın qatlıq narazılığını kuzgıdı. Xtayla'nın Yerşar Vaxt gezeti Sina Tentaribiyası qatarlıq taratquları tünügün Sina mikroblogıda Mesut Özil haqqıda xəbər tarqatqan bulup bu sebeplik Xtay puhraları ve nurgulğan Şarkı Türkistan xalqı bu iştin xəbər tapdı. Mesut Özil'nin Xtay təvəsidim o milyonluğun məstanıları bar bulup, bu uçurdun keyinla onun Xtaydaki milyonluğun əgəş küçülerinin köpsanlığı onunla qatlıq haqaret kılışkı başladı. Ve bundan keyin onu itiraf kınmaydıqalığını bildirişip, arka-arkadan uçur ilan kılıştı. Ve bir kısım Xtaylar yana onun kimini köydürüp, açığını çıkırıştı. Mesut Özil hazır top oynavatkan Arsenal komandası tönügün keç Sina mikroblogıda ciddi bayanat ilan kılıp monolarını bildirdi. Mesut Özil'nin sözlerini pekat özünün karşılığı vekillik kılıdı. Arsenal bir futbol komandası buluşsüptü bilen siyasetke kat'i arlaşmaslık prinsipi da çın turudu. Ondan başka Yerşar Vaxt gezetinin baş muharriri Xoşijin, Mesut Özil'e rediye veriş üçün o yollugan Şarkı Türkistan'da buluvatkan zulüm hakkıdaki yazmını Xtayçığı toluq tercümü kılıp taqatkan. Şundakla Sina Tentarbiyası mı onun Şarkı Türkistan bayrağı üstüge yazgan yazmasını öz beti tarqatkan bulup, vatan içindeki halkımız bu işten toluq haberdar bulalıgan. Bu vakadın ki dünyanın her kaysi caylardaki Uygurlar bu işki kuşal boğan bolsa, yeni bir taraftan Xtay'nın kaysi derecede çıdıması geldikini, Xtaylanın Mesut'u karatkan salanlarca hücum edin ki Mesut'un milyonluğun ağaç küçüleri mu yeni bir ketim tonup yetti. Çüz sıza, sıca, sağ bir ışığa, çoğ sağ bir, fırdıysan dönece, çoğ, çoğ, gün de. 丢垃圾桶。那个地都地都冒烟。那我在接，我在开车。我在接。那我在不地。这个人是个反华分子。 Xtay kiler yili iqtisadi cahette salmaqlıq bilen yol tutmaq için. Amerika avazı torunun xəbirde bildirilişçe, Xtay iqtisadının üzlüksüz naçarlışıqı əgişib, bir neçi yıldın bu yan türlü qiyinçiliklarqı düşkəgən bulup, Tönügün ahırlaşkan Xtay iqtisad yığınada kiler yili Xtay iqtisadının salmaqlıq bilen ilgirleş tariqisi de davamlışıdığalıqı təkidlendi. Xtay istatistika tarımaqlarının məlumatıqı asaslanğanda Xtayının 3. pəsillik iqtisadi eşiş nisbiti pəqat 6% bulup 30 yıldın bu yankı ən tövənçəki çüşüb qalğan. Gerçi 2020 yılı Xtay'nın 13. 5 yıllık planı xulasılındığan yılı bolsumu, ama Xtay her kaysi cahitlerden türlük besimlarqı düşkəgən. Mütəxəssislər bu haqda toxtulub, Xtayının iqtisadi tərəqqi qılğan vaqtda türlük məsələlərinin yoşurulub qalıdığanlıqını, iqtisad naçarlaşqan vaqtda muqimliqni bahanı qılıb, islahat yürgüzüşdün özünü qaçırdığanlıqını, hər vaqt müşbitə davamlıçıb menvatqanlıqını bildirgən. Tayvanlik mütəxəssis Li Jichang, Xtaydaki öy bahası, maaş qatarlıqının özüb getkəlikini, bundinkin Xtay iqtisadi eşiş sürətinin 5% düşüb gəlişi mümkinlikini bildirdi. Xtay bilen Amerika vaqtlıq Saudi gelişimi hasıl kıldı. 13. dekabr Amerika avazı xəbirde bildirilişçe, Amerika Prezidenti Donald Trump, Amerika Xtay Saudi söhbeti de vaqtlıq gelişim hasıl kılgallıqını ilan kıldı. Prezident Trump'nın bildirilişçe, Xtay'nın eksport məhsulatlarına koyuladığan 160 milyard dolarlıq tamojni beji bekar kılıngan.
Bu Amerika Xitay soda söhbəti də hasıl qılınğan vaxtlıq soda gelişiminin bir parçası ikən. Xəbərdə Amerika yana 112 milyard dollarlıq Xitay milidən elinəvatqan 15% qoşumca tamojni bejini 7-20% küçürdüğallıqı. Xitay bunun bədəligə zor mıqtarda Amerika yezi igilik və sanayət məhsulatlarını setib aldıqallıqı bildirildi. Tönügün keçi ötküzülgən Xitay dairlerinin axbarat ilan qilish yığınada muxbirlar Xitaydın Amerikanın 50 milyard dollarlıq yezi igilik məhsulatını setib ilişki vədi qılgan qımmıqallıqını zorgan bosumu, lakin Xitay muavin maliyyə ministri Liao Min sualını cevapsız qaldırdı. Мәлім болышча, Америка білен Қытайның соды келешімінің ұйғыр кішілік хуқу қанун лайын хәсігі тәсір қылыш қымбастықы әққіда түрлік тәхлілер отырғы чыққан босымы, бірақ соды келешімінің ұйғыр кішілік хуқу қанун лайын хәсігі қанчелік дәрежеді тәсірі болышы азырчы мәлім әмәз. Gerçi iki tərəf vaxtlıq Saudi gelişimi asıl qılğan bosumu, iki tərəf otursidiki ən mühim məsələlər təxi həl bolmağan. Xitay ölkələrdəki Uyğur oxucular milli kimlikdən ayrılıb gəliş aldıda. 13-cü dekabr zimistan toğru bəgən xəbərdən məlum buluşca, Xitay işki ölkələrdəki Uyğur oxucular milli kimlikdən ayrılıb gəliş basqıçıda durmaq tikən. Xəbərdə Xitay işki ölkələrdə oxuvatqan Uyğur oxucularının yataq və oxuş pulunu götürgən Xitay, onlarını Xitaylı işqə məcburluğallıqı. Kişilik hukuk teşkilatı Xitay'ın 30-düzlənlik rayonunda neçi yüzlügən Uyğur oxucunun barlığı. Onlarını ziyaret kılış arqılıq, onlarının erkinlikdən ayrılgan halda yaşaşka məcburlanıb, milli kimliğini yoxutup koyuqallıqı. Xitay təcavüzçüləri içkiri ölkələrdəki Uyğur otları məktəb sınıflarına başkuruş doğrusudiki məmuri çağırlarını qatıq icra qılvatqallıqı. Uyğur oxucular Xitaycı sosializm tərbiyəsini küçəyidiş, markizmnin vətən, millət, din, materializm və ateizm nöqteyi nəzərini namayən qilish digəndək, komünizm qaidlərini ögünüşki məcburlanqallıqı. Hətta uyğurlarının örp adətləri çəkləngəlliki bildirilgən. Məlum buluşca, muxbirlar, Xitay oxutqıçısını ziyarət qilish arqılıq uyğur oxucularının məcburi mini yüyüş dolqını astıda yaşavatqallıqını igiligən. Uyğur oxucularının sırtqı çıxış, başqaları bilən uçuruşuş qatarlıq hərkətlərgi çəklimi qoyuladıqallıqını, barmaq tonuş maşinələrinin məxsus uyğur oxucularına işlətildiqallığını igiligən. Yeni Zinlandiyada otur məktəb oxucuları Xitay qırğınçılığı qarşı namayış elib badi. 13-cü dekabr cümə günü Yeni Zinlandiyanın Okland şəhərində bir qrup otur məktəb oxucusu Xitay təcavüzçülərinin Şərqi Türkistanda elib beriyatqan basturuş siyasətigi qarşı narazılıq namayışı ötküzdi. Və Xitayının uyğurlarqı qarşı elib beriyatqan siyasətlərinin oç qırğınçılıq kəlikini təkidləb, dünyanın bu basturuşunu qırğınçılıq dəb atış üçün, yəni qançılık uyğur ölüşü kerek digərlərini bildirişib şu arta ulaşdı. Və yoldun ötkərlərgə xalqımız tartıvatqan zulüm çəndürülgən varaqçılarını taqatdı. Şu yerdə yaşavatqan uyğurlarımız bu yaşlarının pariyyətiki rəhmət eytqanda, onlar rəhmət eytişinizdən haciti yox. Biz insaniyetki qarşı bu qırğınçılıqqa bir çətti qarab duralmaydıq, dəb cavab berişkən. Xalqara İslami Təşkilatlar Qurultayı Ankara'da başlandı. 14. dekabr 18. növbətlik Xalqara İslami Təşkilatlar Qurultayı Ankara'da başlandı. Qurultayğa Şərqi Türkistan xalqıgı vakalətən Şərqi Türkistan Təşkilatlar Birliki rəisi Hidayetullah Oğuzxan iştirak qıldı. Qurultayını İqtisad və İctimai Tədqiqat Mərkəzi təşkilləyən bulub, Qurultay 14 və 15-ci dekabr 2 gün davam qılıdı. Qurultayğa xalqaradakı barlıq İslami təşkilatlar vəkilləri qatnaşdı. Qurultayının əsaslıq nişanı yeni dünyanı bexətərlik, adalet və mərhəmət əsasında qurub çıxışdan ibarət bulub, Şərqi Türkistanın hazırkı vəziyyət əhvali, Xitayının Şərqi Türkistanda yürgüzüvatqan basturu siyasətləri gün tərtibkə elib gilinməkçi. Qırxsəks nəpər dövlət məclisi əzası Trump-ni Xitay qarda küşürük inqas qayturuşqı çağırdı. Amerika Kinaş Palatası və Avan Palatasının 48 nəpər Cumhuriyyəçi və Demokratçılar Partiyasının boğan əzası Amerika Taşqışlar Ministeri Mike Pompeo, Maliyyə Ministeri Steven Mnuchin, Sodu Ministeri Wilbur Ruslarga məktub yezib, Xitay rejiminin Şərqi Türkistandakı Uyğur və başqa Türkiyə müsəlmanlarını kən göləmlik tutqun qilishi, məcburi əmgəki selişiqa kəskin və küşlük inqas qayturuşunu tələb qıldı.
Мәктіпті Америке қошым іштатлары Шәрқи Түркістанды садыр қалынып атқан инсаниліққа қаршы жинайетлерге тақабіл тұрышта әркен дүнияғы етекчілік қылышы керек. Әгер әргіз қайта текрардан мұсын деген сөзінің 21-ші әсірді бір әхмейті болса, біз дәвірімізді жүз беріп атқан әң иғыр тұрағы дейегі инкіз қайтұрышымыз керек. Әгер Америка вә Америка шіркетлері әркет көтшін рәт қылса, яки әркет көтмесе, бұл тарихымыздікі бір дағ боп қалыды дейілген. Cumhuriyetçi Kengash Palata əzası Marco Rubio bilen Demokratçı Avam Palata əzası James McVerin'nin başçılığı yazılan mezkur mektupka Marco Rubio, John Cornyn, Richard Blumenthal, Marsha Blackburn, Angus King, Tom Cotton, Susan Collins, Mark Warner, Tim Kaine qatarlıq 28 nəfər Kengash Palata əzası Jim McVerin, Elliot Engel, Brad Sherman, Kirst Simms, Ted Yochum and Wagner qatarlıq 20 nəfər avam palata əzası imza qoyğan. Məktubda hökumətin Magnitski qanununu dərhal işqə salışı tələb qılınıb, biz sizlərni atalmış Şinjan Uyğur Abdunum rayonluq partkom sekretari Chin Chango, şundaqla Xitayının millətlər və din siyasətini tüzüş, icra qılışdır rol oynayatqan yuqarı dərəcəlik Xitay əməldarlarına cümlədən Xitay Kompartiyası Mərkəzi Komiteti, atalmış Şinjan Uyğur Abdunum rayonluq birliksə bölümü, Siyasi Qanun Komiteti, Dövlət Xəbəbsizliki Komitetlərə qarta Magnitski qanunun işqə selib, imbargo yürgüzüşkə çağırımız. Zor miqdardakı dəlillər Çin Çangonun yığıveliş lagırlarının açqışlıq planlıq uçısı ikkəlikini aşkarlıqan bir peyitdə, yer şari Magnitski qanununu yəni işqə sanmasını keçürgeli bombaydı, deyilgən. Bundaq mektub Trump hükümeti əməldarlarına burun mu yazılgan bosumu, ligin bu mektubda Tunci Qetim Xitay Birlikse Bölümü və Siyasi Qanun Komitetinin ismi tılgı ilingan. 13. dekabr günü yazılgan mezgur mektub Uyğur Kişilik Hukuk Qanun Layihəsi Kengash Palatası da avazgı qoyuluşunu kütüb durgan mezgildi yazılgan. İstanbul'da Xitayının Bir yol bir belvaq qurilishi muhokima qilindi. Istanbulda ichilgan Xitoyning bir yol bir belvaq qurilishi haqidagi maxsus muhokama yig'inida mazkur qurilishning Türk dunyosiga elib keladigan tahdidlari tahlil qilingandan sirt Türk dunyosi Uyg'ur masalasiga ega chiqishga chaqirildi. 13 dekabr Xitoy tadqiqot universiteti, Uyg'ur akademiyasi va Türk o'joqlari tashkiloti hamkorlashib Istanbulda Türk dunyosi geosiyosiy nuqtasidan Xitoyning bir yo'l bir belvaq turiga nazar nomli muhokama yig'ini o'tkazdi. Yig'in tushdan keyin soat 2:00 Chambarda Tosh rayoniga joylashgan Türk o'joqlarining yig'in zalida Doktor Eli Ahmetbek oğlunun riyasetçilikide başlandı. Doktor Perhat Kurban Tengratağlı Efendim içiliş murasımıda söz kılıp, Türk dünyasının yipek yolunu ixtaylarına tarttırıp koymazlıkka, Türk milletini Uyghurlarının kırgınçılığı uçuruşuna karab durmazlıkka çakırdı. Ege Üniversitesi'nin profesori Alimcan İnayet Efendim, Şerqi Türkistan örnekidin Xitayının bir yol bir belvaq Türk'e nəzər namlıq doklat sunğan bulup, Doklatta Şərqi Türkistanda yüz bəgən vəqələrini, ya ki Xitayının Uyğur siyasını misalga elib durub, siyasi və tarixi nöqtədən bir yol bir belvaq qurilishinin Türk dünyası boğan təsiri analiz qılındı. Keynedin doktor Perhat Qurban Tengritağlı əpəndim, İpək yolu boylardaki yernamlarının Xitaycılaşdırılışı digən temədə doklat bədi. O, Uyğur rayonudaki yernamlarının Xitaycılaşdırılışını misalga elib durub, Xitayının kengaymiçiliki və asimilasiya siyasi haqqıda toxtaldı. Axırda danlıq Türk ziyalisi Doktor Ramazan Kürtoğlu, Uyğur Türklerinin kiləçki noxtısıdın Xitay, İsrail və Türkiyə münasibətləri toğrısıda doklat bədi. Doktor Ramazan Kürtoğlu doklatıda Xitay, İsrailiyə və Türkiyə münasibətləri noxtısıdın Uyğur xalqının kiləçkini analiz qilish bilən birlikdə Uyğur məsilisinin Türkiyədki kürəşlərdə diqqət qilishqi tegişlik noxtılarını mu yurt bədi. Şvitsiya parlamentida Uyğur məsələsi qızğın münazir qılındı. 13 dekabr cümə günü Şvitsiya parlamentida Xitayının Şərqi Türkistanda Uyğurlarga qarşı elib berib atqan basdırışı haqqında və Şvitsiyanın bu əhval astıda Xitay bilən boğan münasibətiga qayta qarab çıxışı kerekligi haqqında qızğın münazirə elib berildi. Sosial Demokrat Partiyasının Aylin Fazliyan xanım parlamentdə qılğan sözüdə Xitay təcavüzçülərinin Şərqi Türkistanda elib berib atqan insan haqqı qəbul qılğısız dərəcədəki cinayətlərinin misalları bilən bir-bir düşəndirib ötdi və bunun Avropa Birliyi və Şvitsiyanın qımmat qarşığa bütünlüyə zidd ikənligini bildirdi. Fazliyan xanım sözü deyənə Avropa Birliyinin Xitay elib berib atqan bu siyasətki qarşı ciddi hərəkətki ötüşü kerekliğini bildirdi və Xitayının Uyğur müsəlmanlarının dini və milli hüquqlarını bütünlüyə müsadir qılvağanlığını əslətib ötdi.
Şundakla, pekat Uygur ve Müslüman boğallığı üçünle lagırlarga kamalgan milyonluğun kişilerinin akıbetini aşkarlaşka ve lagırlarını takaşka çakırdı. 2 saatten köp devamlaşkan kızgın münazirde 5 partiye ayrım ayrım Xtay'ını eyipleb doklat sungan bolup, Taşkı İşler Ministeri ular oturup koygan doklatka toluk 1 saat cevap verdi. Bildirdikçe 17. dekabr günü Şvetsiya parlamentoda Xtay'nın insan hakları depsendikçilikini gözde tutkan halda bunun dinkini Xtay bilen boğan münasivetinin şeklini biktirdiğen kanun layihasının avazgı koyulışı kütülmekte. Hürmetli televizyon görüşler, şuna kılıp bugün haberimiz müşahede ahırlaştı. Ertki haberimizi görüşkice sizlerine Cenab-ı Allah'a taşırmız. Şuna kılıp program ahırda ekran arkasındaki barlı hizmet taşırmağa köptün köp rahmet edemen. Esselamu aleyküm ve rahmetullah.